Ana yurdum görüb nələr, keçir əsir qərinələr, bir tarixdir şəhri Bərdə, hər açılan səhərimdir, Bərdə mənim şəhərimdir. Düz Yevlaqdan Ağdam edək, inanmırsız qoşa gedək, tərtər yolu açıb çiçək, öz yurdumdur, öz elimdir, Bərdə mənim şəhərimdir. Qucaq açıb yüz minlərə, Şuşa, Laçın, Kəlbəcərə, təsəllidir ürəklərə, Lənbəran da ürəyimdir, Bərdə mənim şəhərimdir. Alım onun qadasını, ellər görüb vəfasını, tanıdıb iş dünyasını, insanları öz elimdir, Bərdə mənim şəhərimdir. Bütün Bərdəlilərə salam olsun buradan, bütün Bərdəli cəmaat adından, Lənbəran cəmaat adından, bütün Azərbaycan xalqını təbrik edirəm, Noruz bayramı münasibəti ilə qarşıdan gözəl bayram gəlir, çərşənbələr gəlir, Noruz bayramını uğurla qarşılayaq, düşərli olsun elimizə, obamıza, bütün Azərbaycanımıza. Buradan bütün elin, obanın adından şəhidlərimizə Allah rəhmət diləsin deyirəm. Qazilərimizin canını sağ eləsin, Ali Başkomandanımızı var eləsin. Cənab İlham Əliyev həməşə gözəl işlərə imza atıb, indən belə də bizim bu ildən yenə də prezidentimiz oldu. Böyük uğurlara imza atacaq inşallah, Qarabağı tikib, qurub, inkişaf elətdirəcəyik. Azərbaycan xalqını inşallah gül çiçək içində görəcəyik. Sağ olun, bir daha bayramımız mübarək. Əziz izləyicilərimiz, bugün 17 Mart 2024-cü tarixində Azərbaycanımızın dəyərli oğlu xeyrəçimiz Abdullayev Mədəd Səmədoğlunun Bərdə haqqındakı şeirini, eləcə də Azərbaycan xalqına olan Noruz bayramı təbrikini öz kanalımda sizlərə təqdim etdim. Axırəkən baxanlara, şərh yazacaq olan insanlara bütün qəlbimizə təşəkkür edirik. Sizdən rica edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın.